Şaşantıqlarda, toyda, düğündə səndən bu Omsk şəhərində mənim görüşməyim elə bir gözəl bir ilahi vericisidir, qismətdir. Yəni, gəlib diyardayım, mən Qazaxıstan, sən burada. Bugün mən həqiqi sevdim. Bu bizə adi gəlməsin. Yəni, sağ və salamat görüşməsindən burada mənim bir yerdə olmağı görməyim. Allahın olsun, böyük bir təxdirəm, Allah'a şükür edirəm. Allah'ın bir canı sələsin. Yavaşı sözcək. Я просто не понял. Xəyam, təbrik edirəm sənə qardaş. Uzun ömür, can sağlığı arz edirəm. Günə gün olsun, balığa xeyir işinə yarışa. Həmin sən də xoş gəlmişsən. Fəxrimizsən, Allah sənə sağ eləsin. Allah səsi sonlardan eləsin. Öpürəm sənə, xoş gəlmişsən. Xəyam, səni təbrik edirəm. 100 yaşa, sağlam yaşa. Gün o gün olsun, bütün ürəyində olan arzular dünyada yerin yetirsin sən. Sağ ol. Var olun, nə ürəyinizdə kesimiz hazır.